Biz prezident yanımızda 8 nəfərdir, bilirsiniz, ölkə prezidenti, hörmətli İlham Əliyev cənabları bizi və digər şəxslərdir. Bəs biz bu televiziya çıxışlarımızda da Azərbaycandakı vəziyyəti təhlil eləmişik, xalqımıza çatdırmışıq. Amma elə məsələlər var ki, onları çatdırmaqdan ötürü bizə illərlə, aylarla alınır. Ona görə də bizim hər halda desək ki, biz Azərbaycanda hər şeyə tam nail olmuşuq, bu da ədalətsizlik olardı. Və sizlər tərəfindən də bu düzgün qarşılanmazdı. Və düşünürəm ki, Azərbaycanda böyük inkişaf var, böyük işlər görülübdür. Amma bunun bir hissəsinə də kölgə salan qüvvələr var. Və o işlərin üstündə yox bastır eləyən, o işləri də xalq arasında reklam eləməyənlər, o işləri də kölgə salan böyük güclər var. Təsəvvür edin, müəyyən iş yerlər açılır, müəyyən işlər görülür. Lakin müəyyən qüvvələr, hakimiyyətin daxilindəki olan qüvvələr bu işlərin hamısına kölgə salınır. Məsələn, biz rayonlara gedirik. Ölkə prezidenti gedib rayonlarda böyük iş yerləri açıbdır, zavodlar açıbdır, fabrikalar açıbdır. Sizi inandırım, prezident bəri gələndən sonra hamısının qapısını qaldırır. Biz bunların hamısını çatdırırıq. Yerli məmurlar, yerli icra hakimiyyətinin başçıları heç hansı ölkə rəhbərliyinə düzgün məlumatlar çatdırmır. İndi Allah şükür, bizim hakimiyyətdə elə güclər var ki, hamısı bir-birindən qohumdur, dostdur, o qədər əlaqələrdir ki, heç biri bir dənə nöqsanı aparıb ölkənin birinin şəxsinə çatdırmır. Bu yöndə biz çox köməkli eləmişik. Bilirsiniz ki, Azərbaycanda sahibkarlığın inkişafına nə qədər böyük maneələr olubdur və bugün də var, bugün də hələ düzəlməyibdir, bunu da sizə səmmi deyirik. Və o sahəyə baxan məmur, özünüz gördünüz ki, Vergilər Naziri Fazil Məmmədov vəzifədən kənarlaşdırdı və onun vəzifədən kənarlaşdırmasına şəxsən mənim böyük xidmətlərim oldu. Ona görə ki, o adam Azərbaycanda vergi sistemini təmiz məhv elədi və Azərbaycan sahibkarlarının, Azərbaycan xalqı, siz xalqın iş yerlərinin hamısını elə bil mühür vurdu. Özünüz gördünüz ki, bu çıxandan sonra 44 milyard Azərbaycan dövlətindən pul oğurlanması məsələsi gündəmə çıxdı. Məsələn, keçmiş Nəqliyyat Nazirinin xəyanəti Azərbaycan dövlətçiliyinə üzə çıxdı. O da bizim partiyamızın, Müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyevin təkidli, qorxmadan tələbi səviyyəsində çıxdı. Məsələn, Ziya Məmmədovun, siz görürsünüz ki, bu gün də evladı Azərbaycanda, xaricdə o bizi tənqid edən Avropa dövlətlərindən yayımlanan kanallarda, ondan sonra YouTube sayfalarında, Facebook sayfalarında bütün günü dövlət başçısını iki nəfəri ancaq hədəfə aldılar. Hafiz Hacıyev, İlham Əliyev. Ona görə ki, çalışırlar ki, bizi müəyyən etibarlı insanlar dövlətdən indiş salsınlar və bir nəfəri təhləsinlər. Mən keçən səhər televiziyada açıq şəkildə dedim, açıq şəkildə hamısını qoydum ortaya. Necə olur ki, bizim şeyximizin Karlavalidə 5 milyardlıq bunun mülkü var, haradan alıb aparırdı. Bu da bizim din rəhbərimiz. Və digər nazirlər, yəni biz siz necədir? Bunlar haqsızlıq, yoxsa olun, ədalətsizlik və sizlərin hesabına, yox ki, bunu kəsən başımıza dedik. Bu mollardan haradan alıb? Mən siz görürüm, ondan sonra mənə nə qədər təzirlər göstərir. Biz bu dövlətdə işləmişik, mən nazir olmuşam, Xalq Sənayə nazir olmuşam. İşlədiyim dövlətdə də vaxtda şərəfən işləmişik, 55 ton dünya bazarına qara körü çıxartmışıq. Yəni biz bunların hamısını deməkdən məqsədimiz odur ki, bugün sizi indi salan qüvvələr içimizdədir. Müəyyən işlər görülür, o işlərin üstündən kölgə salınır. Yəni bugünkü dövləti sevməmək günahdır. Niyə? Çalışırlar ki, xarici dövlətlər, Azərbaycanda Suriya variantını görürsünlər. Təbii, mən demirəm, hamımız razısın, burada nə razılar da var, razıları da var. Bugün müəllim əgər 100 manat alırsa buna razı ola bilməz. Həkim 270 manat, 300 manat alırsa buna razı ola bilməz. İndi siz təsəvvür edin, müəllim 300 manatları gedir bir dənə uşağı dərs övgədir. Orada ondan ayda 300 manat alan ki, bizim hörmətli korrupsiyaya qarşı bacələrsin gülür. Mən deyirəm, cənab baş prokuror, sən 40 milyardı oğruyanın ofisən qıraqda 30 manat alan yetimi tutursan. Sən bu hansı ədalətdən söhbət edə bilir? Bunu deyəndən sonra, siz bilirsiniz ki, az qalır bizi başımızı kəsir. Amma mümkün olan məsələdir. Biz siz xalqımızın içindəyik. Biz sizlərlə bir yerdəyik. Ona görə də bizim Azərbaycanda bugünkü vəziyyəti kölgə altına salmaqdan ötəri xarici qüvvələr hərəkətə keçirir. Siz baxın, Rusiya dövlətinə bütün qərb dövlətləri, Avropa dövlətləri sanksiyalar tətbiq edir. Ən axırıncını dünən elədilər, nə qədər oliqarxlar var idi, hamısının pullarının başını bağladılar, qaldı xaricdə, vermirlər. Bugün Rusiyanın nə görə saldıqları siz görürsünüz. Azərbaycan elə bir geosiyasi məkanda yerləşir ki, biz bunu hər an hiss eləməliyik. Bir tərəfimiz düşman erməni, ermənilərin qohumları Azərbaycan hakimiyyətinin içində çox, hamısı burada yerləşibdir. Azərbaycanda bir tərəfi İran, bir tərəfi Rusiya. Gəlin görək, biz nə eləməliyik? Ölkə prezidenti tək bir nəfərdir, nə eləməliyik? Mən kesin səhvə televiziyada dəyəndən sonra
Ermənistan qəzetləri və xarici qəzetlər yazır ki, Hafiz Hacıyev Dağlıq Qarabağı bombalayıb ermənilərin hamısını qıracaq. Niyə eləməliyik? Biz sözümüzə baxmayandan sonra sizi bugün asalmalıyıq. Amma gəlin görək, biz bunları deyə bilər, hökumətin içində bunları deyən var mı? Təhlükəsizlik Şurasını sizi inandırım, iclası keçir, iclasdan çıxan kimi sırası hamısını xaricdə olan uşaqları çatdırırlar dayılarına. Mən bunun pisiyəm. Ona görə də Azərbaycanın bugünkü geosiyasi vəziyyətini biz nəzərə alıb, buna uyğun addımlar atmalıyıq. Bugün Azərbaycan hökumətinə, Azərbaycan dövlətində Suriyanın variantını yaratmaq istəyən bütün ciddi qüvvələr hərəkətə keçir. Əgər ölkədə sabitlik olmasa, ölkədə birlik olmasa, sağ olaq mən seçirdim prezidentim, nəyə lazımdır? Bunun hamısını biz görmüşük. Biz görmüşük ki, Azərbaycanda dövlət çevrişi olandan sonra nə qədər böyük fəsadlar olur. Siz gördünüz, Yeltsinbəy hakimiyyəti dövründə nə qədər rayonlarımız getdi. Bugün nə qədər bizim qaşqın bacı qardaşlarımız var. O qaşqın bacı qardaşlarımızın bir haqqını yeyirlər. Onlara tikilən evləri onlara vermirlər. Onların haqqlarını özlərinə çatdırmırlar. O sahəyə baxan adamların hərəsinin hər blokda bir evi var. Düzdür, təbii bizə xahiş edirlər ki, bu məsələləri də çox qabartmayın. Amma indi nə edeyim ki, mənim dilim diş durmur, mən də bunları deməliyəm. Yəni, Azərbaycanda vəziyyət budur. Məsələn, mən keçən səfər televizorda dedim, Gədəbəyin bir icra başçısı var, Gədəbəyin cəmatı deyir ki, biz ermənilərə gerib girov düşüb, orada yaşamağa razı edilən ki, bunun əlmaqdır. Sahibkarın qapısını mismar edir. Ölkə prezidenti sahibkar haqqında deyir ki, o qapıya mismar vuran adam dövlətə xəyan edir. Gəlin görək, olur mu? Dəyin kimi, yardı, yedi, yardı, nədir? Başlayır oradan deyir, çəkmə haqqımı verdim. Da mənə heç kimi hiçbir şey demir. Niyə? Niyə olmalı? Nə qədər yığaşdınız axı? Nə 2 metr ağdan başqa nə aparaslar bunlar? Bu qədər dövlətə xəyanət etmək olar mı? Olmaz.